Xəzər dənizinin Azərbaycan sektorundakı Şəfəq Asiman blokunda qazılan kəşfiyyat quyusunda 7189 metr dərinlikdə kompleks tədqiqat işlərinin aparılması nəticəsində ilk qaz kondensat ehtiyatlarının aşkar edilməsi Azərbaycanın uğurudur. Çünki Şəfəq Asiman qaz yatağında müsbət nəticə ilk quyunun qazılması ilə əldə edilib. İqtisadçı Eldəniz Əmirovun sözlərinə görə yeni yataq Azərbaycanın daxili tələbatını ödəyəcək və bir sıra ölkələrin enerji təhlükəsizliyini təmin edəcək. Fasilə layının qazılmasının uğurla başa çatdığı bu yataq növbəti dövrlərdə Azərbaycan iqtisadiyyatı üçün öz tövbəsini vermiş olacaq təbii olaraq. Eyni zamanda da Azərbaycanın tərəfdaşları üçün də onun əhəmiyyəti, deməli onların qaz təminatının həyata keçirilməsində mühüm rol oynayacaqdır. Bildiyimiz kimi Cənub Qaz Dəhlizi, deməli Cənub Qafqaz qaz boru kəmərinin Trans-Adriatik və Trans-Anadolu boru kəmərlərinin genişləndirilmiş bir layihəsidir. Və bu kifayət qədər geniş potensiala malik bir qaz dəhlizidir və bu qaz dəhlizinin də deməli gücündən daha səmərəli istifadə etməyə edilməsindən ötürü həmin bu deməli haqqında danışdığımız Şəfəq Asiman yatağı yenə də xüsusi pay çəkisi olacaqdır bu dəhlizin deməli fəaliyyətində. İqtisadçı deyir ki, Şəfəq Asiman qaz yatağı daxili tələbatı ödəməklə yanaşı ölkəyə gələn əlavə gəlirləri artıracaq. Bu ehtiyatların deməli həcminə gəldikdə isə hazırda bunu daha dəqiq qiymətləndirmək üçün deməli struktur tağına istiqamətlənmiş yan lülənin qazılması ilə bağlı işlərin görülməsi, daha dəqiq texniki layihə işlərinə başlanılması nəzərdə tutulur. Bu tip innovativ yanaşmalar və yeni texnik və texnoloji deməli yeniliklərin tətbiqi təbii olaraq həyata keçirilir və bu da imkan verir ki, yaxın gələcəkdə hətta bu gün o qədər də gözləmədiyimiz başqa bir strukturlarda və yaxud da ki, müəyyən limitlə, müəyyən bir həcmdə deməli ehtiyatlarını düşündüyümüz strukturlarda daha artıq ehtiyatların, daha geniş fürsətlərin olduğunu ortaya çıxara bilsin. Xatırladaq ki, Şəfəq Asiman strukturu 1961-ci ildə aparılan seismik kəşfiyyat vasitəsilə aşkar olunsa da qazma işlərinə 2020-ci il yanvarın 11-dən başlanılıb. Blokda kəşfiyyat işləri Sokar və BP şirkətlərinin birgə layihəsi əsasında həyata keçirilir. Bakıdan 125 kilometr cənub-şərqdə yerləşən blok 1100 kvadrat kilometr ərazini əhatə edir və dənizin dərinliyi 650-800 metrdir.